milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstehyam Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfimiz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyinin dəstəyi ilə dərs saatı verilişi efirdədir. İngilis dili fənnindən bugünkü mövzumuz the numeral, yəni say mövzusudur. The numeral, say. Say, əşyanın miqdarını və sırasını bildirən əsas nitq hissələrindən biridir. Saylar mənasına görə 3 qrupa bölünür. Miqdar sayları, cardinal numerals, sıra sayları, ordinal numerals, kəsir sayları, fractional numerals. Miqdar sayları, cardinal numerals, adətən quruluşuna görə 3 qrupa bölünür. Sadə, düzəltmə və mürəkkəb. Adətən, şəxs və əşyaların miqdarını bildirdikdə, yəni müəyyən miqdarını bildirdikdə, biz bu zaman müəyyən miqdar saylarından istifadə edirik. Müəyyən miqdar sayları da gördüyünüz kimi iki yerə bölünür və bunlardan sadə düzəltmə miqdar sayları var. Sadə miqdar sayları 0-dan 11-ə kimidir? 0, 0, 1, 1, 2, 2, 3, 3, 4, 4, 5, 5, 6, 6, 7, 7, 8, 8, 9, 9, 10, 10, 11, 11, 12, 12. Sadaladığım saylar sadə miqdar saylarıdır. The definite numeral saylar sayılır, yəni müəyyən olunan miqdar saylarıdır. Lakin düzəltmə miqdar sayları isə öz növbəsində tin və ty şəkilçisi ilə düzəlir. 13-dən 19-a qədər müəyyən miqdar sayları tin şəkilçisi vasitəsilə düzəlir. For example, 13, 13, 14, 14, 15, 15, 16, 16, 17, 17, 18, 18, 19, 19. Artıq 20-dən 90-a kimi olan miqdar sayılarının sonuna ty şəkilçisi artıraraq düzəltmə miqdar saylarını əmələ gətiririk. 20, 30, 40 və 90-a qədər uyğun şəkildə davam edən onluq miqdar saylarıdır. Ty ilə düzəlir. 20, 20, 30, 30, 40, 40, 50, 50, 60, 60, 70, 70, 80, 80, 90, 90. Mürəkkəb miqdar sayları isə adətən onluq və təklik saylarının birləşməsindən əmələ gəlir. Onluq sayların arasında olan 21, 22, 23 və s. Bu kimi miqdar sayları isə onluq və təklik şəkildə yazılır və bu saylar da mürəkkəb miqdar sayları adlanır. 21, 21, 22, 22 və s. Məsələn, 23, 23, 24, 24 və s. Lakin digər miqdar saylarımız 100, 100, 1000, 1000, milyon, 1 milyon, bilyon, 1 milyard, trilyon, 1 trilyon kimi saylar adətən A və N artikllarda işlənə bilər. Lakin digər müəyyən miqdar sayları A, N, D artikluna işlənə bilmir. Məsələn, A1 demirik. 1, A2 deyə bilmərik. 2. Lakin sadaladığımız 100, 1000, milyon, milyard, trilyon bu kimi saylar artıq A, N artikllarından istifadə oluna bilər. Yalnız A artiklından istifadə olunur ki, bu da artıq 1 mənasını ifadə edir. For example, 100, yəni 100 deməkdir və yaxud da biz bunu 100 də deyə bilərik. Bu saylardan əvvəl başqa say gələrsə, onlar cəmlik bildirən şəkilçisi qəbul etmir. Məsələn,
300 deyək. 300 dedikdə artıq 300 deməlik. 300 ifadəsi yanlışdır. Və özündən sonra gələn isim də mütləq cəm halda olmalıdır. For example, $300. $300. Artıq dollar sözü cəmlənir, lakin 100 sözü cəmlənə bilməz. Lakin həmin saylar isimləşdikdə bu zaman cəm şəkilçisi qəbul edir və of sözünün mütləq istifadə olunur. Ofdan sonra gələn isim də cəmdə olmalıdır. For example, hundreds of books, yüzlərlə kitab. Bu artıq qeyri-müəyyən kəmiyyətini bildirən miqdar sayıdır. Və burada hundred sözü cəmləndikdə A artikli ixtisar olunur. Tərkibində yüzlük və ya minlik olan mürəkkəb sayları oxuyarkən, biz mütləq yüzlük və ya minliklə onluqlar arasında and bağlayıcısını işlətməliyik və Azərbaycan dilində bu and bağlayıcısı tərcümə edilmir. Məsələn, 350. Biz bunu belə deməliyik. 350. Bu artıq and bağlayıcısı həmən o yüzlüklə onluq arasında istifadə olunur. Müəyyən miqdar sayları təqvimi ifadə edirsə, bu halda onluq və təklik şəklində oxunur və ardınca da year sözü əlavə edilmir. For example, 1945-ci il. Biz bunu ingilis dilində belə ifadə etməliyik. Onluq və təklik şəklində bölməliyik. Olacaq orada 1945. 1945 yəni. Bu amma 1945-ci il ingilis dilində 1945 kimi ifadə edilir. Minlik və yüzlüklərdən ibarət təqvimlərin içərisində ədəd də olan yüzlüyün sayı isə bu zaman 100 işlənəcək. Yəni, burada misal üçün 1800-cü il deyəndə biz onu onluq şəklində və ən axırda da yüzlüyü istifadə etməliyik. 1800. Bax, belə bir şəkildə istifadə olunmalıdır. Onluq olmadıqda, for example, 2009-cu il. Biz artıq bunu iki cür oxumalı, yəni 4 rəqəmli sayları biz iki cür oxuya bilərik. 2009 istifadə olunacaq 2009. Biz onun yerinə and bağlayıcısını da verə bilərik. O və and burada iki sayı, yəni 4 rəqəmli sayları iki yerə bölmüş olur. 2009 ifadə olunur 2009. 1234. Bu təqvimi isə biz artıq bu şəkildə ifadə etməliyik. 1234. Və yaxud da biz bunu belə də ifadə edə bilərik. 1234. Burada artıq ya 1234-cü ili belə bir ifadə şəkildə 1230 və yaxud da onu iki yerə bölüb 1234 şəklində də ifadə edə bilərik. 1234. Sıra sayları. Sıra sayları ingilisində ordinal numerals deyilir. Ordinal numerals bu saylar adətən şəxs və əşyanın sırasını bildirir və burada birinci, ikinci, üçüncü kimi tərcümə edilir. Lakin bizdə bəzən sıra saylarını düzəldərkən ingilis dilində birinci, ikinci, üçüncü saydan başqa digər saylara th şəkilçisi artırılır. Lakin birinci, ikinci, üçüncü saylarımız isə istisna olaraq kökündən dəyişilir. Məsələn, birinci the first. Fikir verirsə, burada artıq TH şəkilçisi istifadə olunmadı, kökündən dəyişildi. İkinci, the second, burada da artıq the second şəklində, yəni kökdən dəyişildi. Və bunu artıq biz rəqəmlə yazdıqda bir mütləq üstü ST şəkilçisi yazmalıyıq. Yəni, sonluğu nə şəkilçisilə bitibsə, mütləq biz həmən sayın üzərində o şəkilçini əlavə etməliyik. Və yaxud da ikinci, the second deməkdir. Burada da sonluğu kökdən dəyişildiyinə görə kök və sonluğunda endi sözü varsa, mütləq rəqəmlə yazıldıqda rəqəmin üstü endi şəkilçisi ilə yazılmalıdır. Üçüncü kökdən dəyişiləcək, the third deməkdir. Burada da artıq sonluğu ad şəkilçisi ilə yazılıbsa, bu zaman rəqəm üstü, üçün üstü ad şəkilçisi ilə bitməlidir. Dördüncü, beşinci, altıncı bu cür saylar isə sonluğuna T
TH şəkilçisi əlavə edə bilərik. Force 4-cü, Fifth 5-ci, Six 6-cı və s. And so on. Bu cür sıra sayılarını misal göstərmək olar. Və burada fikir verirsinizsə, rəqəmlə yazıldıqda mütləq həmən rəqəmin üstü TH şəkilçisi ilə əlavə edilməlidir. Qeyd edək ki, 5 və 12 sayından sıra sayı düzəldərkən VE hərfi, fikir verirsinizsə, VE hərfi F ilə əvəz olunaraq TH əlavə edilir. Məsələn, bayaq dediyim kimi, burada fikir verirsinizsə, fifth, yəni F hərfinə çevrildi. 12, 12 deməkdir. 12 sayının sırasını düzəltmək üçün biz artıq TH şəkilçisini əlavə edərkən sonundakı o həmən VE şəkilçisi F ilə əvəz olunacaq və 12 şəkildə tələffüz olunacaq və rəqəmlə ifadə etdikdə bu zaman 12 üstü TH şəkilçisini artırmaqla yazmaq olar. Sonu tin ilə düzələn miqdar sayıların sonuna TH artırmaqla bu cür sıra sayı düzəltmək olar. Nümunə olaraq 16, görürsünüz, artıq bir sıra sayını tinin sonuna əlavə edir. 16s. 16 16-da miqdar sayıdır, amma 16s olduqda artıq bu 16-cı deməkdir. Sırasını göstərir. TY ilə bitənlərdə Y hərfi IE hərfi ilə əvəz olunaraq TH şəkilçisi artırılır. Məsələn, 20, 20 miqdar sayıdır. Buna TH şəkilçisini artırarkən sonundakı olan Y hərfi I ilə əvəz olunub və TH şəkilçisi əlavə edilir. 20-ci, 20s. Rəqəmlə ifadə etdikdə, rəqəmlə yazdıqda mütləq 20, 20-dən sonra üstü TH şəkilçisi yazılmalıdır. 21, 21. 21-ci dedikdə artıq biz bunu 20 sözünü deyil, təklikdəki, yəni olan mürəkkəb miqdar sayıdır. Həmən bu mürəkkəb miqdar sayını sıra sayına çevirərkən, biz 1 sözünü sıra sayına çevirməliyik. Artıq 20 sözünü, yəni onluğu qoyuruq bir qırağa, təklikdəki olan miqdar sayılarını sıra sayına çeviririk. 21st, 21-ci deməkdir. Və fikir verirsinizsə, rəqəmlə ifadə etdikdə, həmən bu rəqəm üstü ST şəkilçisini əlavə etməliyik. Çünki sonunda First ST şəkilçisilə bitir. Növbəti sayılarımızdan biri də kəsir sayılarıdır. Kəsir sayıları ingilisində fractional numerals deyilir. Kəsir sayıları artıq sürəti miqdar sayından, məxrəci isə sıra sayından ibarət olur. Məsələn, 4-də 1 hissəsini ingilis dilində necə ifadə etmək olar? Məxrəci mütləq biz sıra sayına ifadə etməliyik, force. Sürəti isə miqdar sayından istifadə etməliyik, one force, yəni 4-də 1 deməkdir. Əgər sürət 1-dən böyük olarsa, məxrəcdəki sıra sayının sonuna s əlavə edilir. Məsəl üçün, 7-də 2. Burada artıq fikir verirsinizsə, sürət 1-dən böyükdür. Bu zaman biz 7 rəqəmini sıra sayında verərkən sonunda S şəkilçisini əlavə etməliyik, yəni cəmləndirməliyik və surət də olduğu kimi miqdar sayının ifadə olunur. 2 sevens. Tam və kəsirdən ibarət olan sayıların oxunuşunda kəsirdə tam arasında and bağlayıcısı girir. Misal üçün, 2 tam, 3-də 1. Biz bunu belə ifadə etməliyik. 2 and 1 third. Yəni, biz artıq oradakı tam sözünü and bağlayıcısı şəklində tərcümə etməliyik. 2 tam, 10-da 5. Hətta biz 2.5 sözünü point vasitəsilə də ifadə edə bilərik. 2.5. Burada artıq heç bir sıra sayına çevrilmir. Olduğu kimi miqdar sayılarla ifadə olunur. 0 tam, 10-da 5 kəsir sayıdır. Yəni, bu da miqdar sayı ilə ifadə olunur. 0 burada note kimi tələffüz olunur. Point nöqtə 5-də 5. Yəni, burada nöqtə sözünü point kimi istifadə etməliyik. Xüsusi qeydlərimiz var ki, sıra sayıdan bağlı. Adətən sıra sayılarının önündə Z məni artikli işlənilə bilər, amma A, N artikliları işlədilə bilməz. Və sıra sayıları ümumiyyətlə which sualına cavab verir. Məsələn, the first room, which room? Ancaq ayın tarixini göstərəndə D artikli və of yazılmaya da bilər. Məsələn, biz bunu belə də ifadə edə bilərik. The 7th of April və yaxud da 7th April, yəni Z artikilindən of sözünü istifadə etməyə də bilərik. Əgər say əşyadan sonra gəlsə, Z artırılmır. Məsələn, room 7,
Yəni 7-ci otaq. Burada artıq otaq 7 kimi tərcümə olunduqda room 7 artıq biz burada heç bir z məni artıqını istifadə edə bilmərik. Miqdar sayların önünə z artikli keçdikdə bu zaman bu mənasını verir. Məhz bu mənasını verir və mütləq miqdar saylarından sonra gələn isim cəmlənməlidir. Yəni et şəkilçisi qəbul etməlidir. The two rooms. Bu iki otaq. Azərbaycan dilində otaq və otaqlar kimi də tərcümə edilsə də mütləq miqdar sayından sonra isim cəm halda olmalıdır. Sıra sayı zərf kimi işlənərkən z artikli atılır, yəni yazılmır. Və bu zaman o ilk mənasında tərcümə olunur. For example, she came first, yəni o ilk gəldi. First, let me open the box. İlkdir, icazə verin, mən açım qutunu. Bu cümlədə fikir versinizsə, first artıq sıra sayı deyil, zərf funksiyasına keçmiş oldu. Yəlik haldan sonra sıra sayı gələrsə, bu zaman biz orada D artiklını verə bilmərik. Məsələn, the first book deyirik, birinci kitab. Amma biz orada my desək, my first book desək, artıq biz orada Z artiklını istifadə edə bilmərik. My first question is easy. 100, 1000, million bu sözlərin önündə rəqəm və ya artikl varsa, bu sayların sonuna S artırılmır. A hundred deyirik, yəni a hundred deyə bilmərik. Və onlardan sonraki isim isə mütləq cəmdə olmalıdır. A hundred books, 200 books və qarşılarında A artiklı və yaxud da rəqəm yoxdursa, bu zaman hundred sözü cəmlənir, S artırılır və bu zamanda mütləq of sözünün yazılmalıdır. Yəni, burada artıq qeyri-müəyyən miqdar sayını ifadə etmiş olur. Hundreds of books, yüzlərlə kitab kimi tərcümə edilir. Time in English, ingilis dilində vaxt. Ümumiyyətlə, Azərbaycan dilində saatları bildiyimiz kimi, ingilis dilində saatları bilmək mütləqdir. Adətən, saatın tamam olduğunu göstərən zaman o'clock sözündən istifadə etməliyik. O'clock tamam deməkdir və dəqiq vaxtı bildiririk. For example, burada artıq 4 tamamdırsa, mütləq biz orada it is 4 o'clock, eyni həmən rəqəmi göstərməliyik. İşləyib deyərkən past sözündən istifadə etməliyik və bu zamanda past sözündən istifadə edərkən dəqiqə deməli öncəki saatı göstərir. For example, 04:10. Burada artıq yəni 5-i 10 dəqiqə işləmişdi. Yəni biz orada pastdan sonra 5 sözünü yox, for miqdar sayını istifadə etməliyik. Yəni 1 saat əvvəl atmalıyıq. It is 10 past 4 və mütləq saatları ifadə edərkən it sözündən istifadə edirik. It is-dən sonra mütləq dəqiqə gəlməlidir, dəqiqə 10-dir, past da burada işləmişdi və sonraki saatımızı da əlavə edirik. 03:15, yəni burada artıq 4:15 dəqiqə işləyir. Bu cümlədə də yenə də it is-dən istifadə eləməliyik və quarter burada 15 dəqiqəni göstərir, dəqiqəni verməliyik. Past burada işləmiş və biz burada 4:15 dəqiqə işləmiş desək də Azərbaycan dilində elə tərcümə olunsa da biz 1 saat əvvələ atırıq. Yəni 3 istifadə eləyəcək. Elektron saatı kimi olduğu kimi qalacaq. Yarısı deyərkən half past sözündən istifadə edirik. Half past sözü də deməli öncəki saatı verməliyik half past sözündə də. Məsələn 04:30, yəni 5-in yarısı. Biz bunu ingilis dilində belə ifadə edirik. It is half past 4. 5-in yarısı desək də 4-ü göstərməliyik. 1 saat geri atırıq. Elektron saatının olduğu kimi rəqəmi verməliyik. Qalıb deyərkən to söz önündən istifadə edilir. Burada artıq to istiqamət bildirir. Ə-yaya ona doğru gedir. Və burada hazırki saatı göstərmiş oluruq. It is dəqiqə to hazırki saat. Məsələn, 04:50 deyəndə it is 50 dəqiqəmiz, yəni burada artıq 10 göstəriləcək. Yəni 10 dəqiqə qalıb deməkdir. It is 10 to 5. To verildiyinə görə olduğu saat da 5-i nəzərdə tutur. 5-ə qalıb 10 dəqiqə. It is 10 to 5. Hazırki saatı da ifadə edirik. İngilis dilində PM və belə deyək, AM ifadələri var. PM post meridian deməkdir. AM isə anti meridian deməkdir. PM adətən axşam saatini nəzərdə tutur. Yəni günorta saat 12-dən gecə saat 12-yə qədər 24 saat nəzərdə tutur. AM isə səhər saatlarını nəzərdə tutur. Yəni gecə saat 12-dən gündüz saat 12-yə qədər olan saatı nəzərdə tutur. Equator 15 dəqiqə deməkdir. Mütləq dəqiqə sözü cəmlənməlidir. 15 minutes olacaq. Half da
parçası deməkdir. Mütləq orada certain, minutu sözü də cəm halda olmalıdır. İndi isə sayılarla bağlı olan qeydlərimizi testlərdə nümayiş etdirək. Birinci testimizdə deyir ki, choose the correct variant, düzgün variantı seçin. 249 is pronounced as, yəni 249 necə tələffüz olunur? 200, 200, mütləq biz orada and bağlayıcısını verməliyik. And 49. A variantında görürsünüz ki, 14 yazılıb, bu səhvdir. B variantında 2-dan sonra 100 sözü cəmlənib, bu səhvdir, yanlışdır. C variantında 294 and bağlayıcısı olmadığına görə C variantı da səhvdir. D variantında 249, 2-dan sonra 100 sözü cəmlənməməlidir. Ona görə bu variant da səhvdir. Onun üçün düzgün variant olaraq biz Y variantını təyin edə bilərik. 245. Bu cür tələffüz olunur. İkinci testimizdə choose a correct variant, düzgün variantı seçin. Deməli, nöqtələrdən sonra fikir verirsinizsə, isim cəmdə gəlib. Deməli, bizə cəm isimlə işlədilən miqdar sayıları lazımdır. İkinci nöqtələrdə isə görürsünüz ki, nöqtələrdən sonra gələn ikinci isim təkdədir. Deməli, bizə isə bu boşluğa sıra sayı lazımdır. Və variantlara baxırıq. They are 12 months in a year. 12, bəli, miqdar sayı da düzgün variant kimi verilib. December is 12 weeks. Burada artıq 12 sözü sıra sayı yazılışı artıq səhv yazılıb, orfoqrafik cəhətdən səhvlik var. Ona görə də biz bu variantı təyin edə bilmərik. B variantında sıra sayı verilib birinci tərəfdə, ona görə bu düzgün variant verilməyib, hətta orfoqrafik səhvi də var. C variantında 12 miqdar sayı verilib, bəli. Növbəti 12 sözündə isə orfoqrafik səhv olmasa da belə Z artikli yoxdur. Çünki sıra sayıların qarşısında mütləq Z artikli olmalıdır. C variantında silirik. D variantında sıra sayı ilk verilib. Bu da səhv variantdır. Bizə mütləq miqdar sayı lazımdır. Çünki isim cəmdədir. İsim cəmdə olduğuna görə miqdar sayı tələb olunur və isim də təkdə olduğuna görə sıra sayı tələb olunur ki, hansı ki Z artiklindən olmalıdır və düzgün şəkildə yazıldığına görə, orfoqrafik heç bir səhv olmadığına görə düzgün variant Y variantıdır. They are 12 months in a year. İldə 12 ay var. December is the 12th month of the year. Dekabrda ilin 12-ci ayıdır. Bununla da dərsimiz başa çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun. Əziz abituriyentlər, hədəfiniz universitetə qəbul olmaqdırsa, o zaman sizi hədəfə aparan ən inamlı yoldan keçin. Çünki sizin hədəfiniz bizim hədəfimizdir. Milli təhsil brendi olan hədəf kursları, öz peşəkar komandası, dərs vəsaitləri və 14 illik təcrübəsi ilə sizin xidmətinizdədir. 9-11-ci siniflər üzrə Azərbaycan və Rus bölmələrinə abituriyent qəbulu davam edir. Bakıda, Xırdalanda, Sumqayıtda, Mehdiabadda yerləşən 9 filialımızla xidmətinizdəyik. Biz sadəcə işimizlə öyünürük. Telefon 077 555 0121.